Man diye ki İsmet Zehra'da heyran kalmışım. Zehra kim İsra? Benim kapıdan isme. Ali'nin sözüne bak. Man diye ki İsmet Zehra. İndi buna bak. Cəffariyyə bunu demək, əhsən demək düşürər. Zəhra can illət var, vermədin meydanda fürsət zalimə. Heç bir düşmən mənlə müqabil dura bilməz düşürər. Yarıma buraxmazsın zalimi. Düz. Amma görə səbəbi nə imiş? Əliyə yaxın gəlməməyin səbəbi nədir? Zəhra! Zülfüqarın qəbzəsində yazmışam ya Fatimə. Hə, Zülfüqarın qəbzəsini atsın orada ya Fatimə. İlləti var, ey Zəhratan, vermədin meydanda fürsət zalimə. Zülfüqarın qəbzəsində yazmışam. Gülümsen on tek ismetin Humasiyem amon insan Azim o gamni göylüyüm Fedasiyem amon insan Amoli o tek hikmete Nebayetten ram ram Yürek yanır sen gelir Besatigen buram ram Ya Zahra Ya Zehra, Ya Zehra, Hamid ismi dua eləyə. Ya Zehra, Ya Zehra, Ya Zehra, Güzəşt elə məriz ol, əyək və quram ram, əcəntə top məriz ələr, təvasiyyəm əmolizam, Ya Zehra, Eyleşe günde o benim azizim, doğrudan böyüğüm, kardeşim. Biraz bundan kabak bir ahenk dedi, elə tesadüf de oldu. Dedi, ben çok severim bu ahenki. De, tesadüf de oldu Allah'ın bir işin ki, elə azizimizle. Bu ahenk de benim elə ehtiyatım da var idi. Doğrudan çetin olur, Kur'an'a and olsun. Ali'nin en çetin vaxtlarından biri elə Zəhranın firavi, Kur'an'a and olsun. Ben deyirəm, heç bir yerde o çətinliği görməmişdi ki, da beynim Zəhranın gitməyi. Hatta yazırlar ki, ben ve kardeşimin ahəngdə də var idi. Belə dedilər, dedi Əli, ürəyim istəyir, mənə bir Quran oxuyasın. Ama yazırlar ki, Zəhra vəsiyyət elədi, dedi Əli, elə ürəyim istəyir, bir yasın oxuyasın, qulaq asam sənin yasına. Elə bu səsi Əli işləndə billəhni, Ərəbbi ləhniylə başladı, Bismillahirrahmanirrahim, ay Yasin okuyanlar, ay Kur'an bilen. Tamamı balalara eleşti, Ali Kur'an okuyor, Zehra can üstünden. Gördüler ya, hesledi Yasin, var Kur'an, hakim. Ali de Kur'an okuyor. İnne kelemin el mursalin elan sirazin mustaqim. Tanzilen azizir rahim geldi ama gördüler Zeynep deyip bir nece aya okumuştu gördüm Ali başladı Yasin ele bil Yasin'i kurtarmak istemir dediler Ali niye başladın dedi hiç istemirem Yasin'i kurtaran billem kurtarandan Zöhre Zehra ölerdi ay Zehra ay Zehra ay Zehra neler oldu
sözüm yok, necə oldu sözüm yok. Amma Əlidə bu dər əksdi. Mən 2 il bundan qabaq bir ağzı oxudum, orada demişəm bu sözü. Ay, həddi görənlər, əzizim də məndən əyləşir. Baham diksin eləyən, ay, Mədinəni görənlər. Hə, bak, gör nə deyirəm, qulaqız. Həzlərə deyənlər, hamı bir-birinə deyər, gün çıxdı tezdəndən, bəqinin qapıları açılır. Hamı cana tərkələr bəqiyə, Zəhranın qəbrində oxşama deyərlər. Sən Zəhranın canı elə deyən yox. Gün çıxan vaxtı görərsən, elə belə deyində, şiələr ələlə verərlər, gedərlər Zəhranın qəbri üstündə. Amma sizə qurban olum, Əlidə bu bəri əks et. Göz deyərdi, gün batardı, yapışardı o dört balanın əllərində. Bala, tu gedərinlə özün qəbrinə, ay bala. Yapışardı o dört balanın əllərində. Ağlama gülüm gələrdi Zəhranın üzün qoyardı Zəhranın qəbrinə Da deməzsin Zəhra laylay Ay peyqəmbərin balası laylay Bax gör nə gözəl laylay deyərdi bax Deyərdi dilbərim laylay Niqarim laylay Qardaşım bunu istəyirdə Üzün dolandırardı Zəhranın qəbrinə Ya Allah Gülzarim Zəhra Həvadarim Zəhra Məni qoyma tənha Əlini kəsdi Nə gözəldir Əlinin sözünü Gülzarim Zəhra Həvadarim Zəhra Məni qoyma tənha Zəhra Əli bir kəsdi Gözünü səsletmə Əlimdən gəl getmə Dönüb bağrım qanə Zəhra ürəyim əsdi Məndən de görüm Xuda hafiz Zəhra Xuda hafiz Zəhra Xuda hafiz Zəhra Görüm Xuda hafiz Zəhra Xuda hafiz Zəhra Xuda hafiz Zəhra Yaralı Zəhra Yaralı Zəhra Səni düşmən yordi Zəhra Səni düşmən yordi Mənə xatir vurdi Nicarından oldu Əli Şərbəndə Zəhra məni bağışlə mənim üstümdə sənə sinim vurdular Fədəyəldən getdi Təvan dildən getdi Gülüm oldu pərpər Solan gülşəndə Zəhra Səni Zeynəb cani Hüseyin əfqani Gözün aç bir ləhzə Gözün var səndə Anda bak Seni Zeynep Cami Hüseyin Efgani Gözün at bir lehze Gözüm var sende Şimdi de görün Huda hafiz Zehra Huda hafiz Zehra Huda hafiz Zehra Yaralı